Salam əziz məsləhətçilərimiz və dinləyicilərimiz. Sizə Fabri şirkətinin bizə verdiyi şəxsi kabinetdə bizim üstün instrumentlərimiz nədir onu göstərmək istəyirəm. Bizim Fabri şirkətinin şəxsi kabinetimizdə mənim strukturum bölümü var və bu mənim strukturum bölümündə belə gözəl bir link var. Görürsünüz, yeni məsləhətçinin qeydiyyat linki. Biz bunu bütün sosial şəbəkələrdə paylaşa bilərik və hətta özümüzün Instagram səhifəmizdə, YouTube səhifəmizdə onu başlıq kimi, yəni hər yerdə paylaşa bilərik. Görürsünüz, bunu mən götürdüm, kopyaladım və bunu hara göndərə bilərəm? Məsəl üçün, mən onu WhatsApp səhifəmə, WhatsApp-ım da açıq deyil məndə, amma açaram və Telegram açım, bir dəqiqə. Telegramda kiməsə göndərim, görün necə bir sılka açılacaq. Və həmin sılka ilə qeydiyyata düşən insanlar mənim öz şəxsi səhifəmə, şəxsi sılkırma qeydiyyata düşəcəklər. Bunu mən məsələn hara göndərim? Məsələn, Leyla'ya göndərim. Bunu göndərirəm, kursoru qoyuram bura və past işarətinə basıb göndəri basıram. Məsələn. Bunu bir məsləhətçiyə kimi göndərdim də. Aha, belə bir səhifə açılır, görsün yazılır. Xoş gördük sizi, mən Könül Məmmədova, sizin rəhbəriniz olacağım. Şirkətdə bütün biznes imkanları var, barədə sizə məlumat verəcəm. Və buradan qeydiyyata düşən məsləhətçilər mənim strukturuma qeydiyyata düşəcəklər. Və ya həmin linki mən Facebook səhifəmdə paylaşmaq istəyirəm. Facebook sözünüzünə belə basırıq. Mən onu kopyalayıb da göndərə bilərdim. Amma sizə indi elə öz səhifəmizdən görürsünüz. Aha. Həm stories yerində. Bu haradan gəldi çıxıqla. Çıxarda bilmək. Həm stories yerində. Həm də. Bu niyə gəldi buna? Əlimdə. Həm də başqa səhifələrdə də bölüşə bilərəm. Məsələn, mən bunu özümün səhifəmdə bölüşmək istəyirəm. Məsələn, özümün idarə elədiyim səhifələrdən birində. Görək, hansı səhifə açılacaq və o səhifələrdən birində mən bunu reklam edəcəm, göndərəcəm. Baxın, bu göyü basırıq və bunu bölüşürük. Aha, açılmışsınız, mən görməmişəm. Fabirlik yox. Aha, Fabirlik biznes səhifəsində. Belə paylaşım edirəm. Deməli, bu link vasitəsilə kim qeydiyyata düşsə, həmin linkdən keçib mənim strukturuma qeydiyyata düşəcək. Və ya mən həmin dediyim kimi Facebook-da, WhatsApp-da, Telegram-da bunu bölüşə bilərəm. Hətta Pinterest kanalında. Sosial şəbəkəsində. Pinterest də çox maraqlı bir sosial şəbəkədir. Mənim xoşum gəlir və orada bölüşə bilərəm. Fabirlik səhifəmdə. Pinterestin Fabirlik səhifəsində bölüşdüm. Bu sılka ilə qeydiyyata düşən hamı mənim öz strukturuma qeydiyyatdan keçəcək. Və ya mən bu sılkanı harada istifadə edirəm? Məsələn, mənim Instagram səhifəmə daxil olduqda görürsünüz ki, Instagram səhifəmin başlığında, aha, bax burada, görürsünüz, mənim öz sulkam var. Bu sulka ilə sulkanın üstünə basan mənim strukturuma qeydiyyata düşəcək. Baxın, burada qeydiyyat linkimdir mənim. Görək, necə açılacaq. Məndə niyə belə açıldı? Ona görə ki, çıxış verim, mən şəxsi kabinetimdəydim. Ona görə də belə açıldı. Mən öz səhifəmdəyim. Bunu amma başqa fabrikdən xəbər olmayan məsləhətçilər bunun üstünə basacaq. Elə basdıqda gəlib qeydiyyat səhifəsinə çıxacaqlar. Görürsünüz, sosial şəbəkələrdə paylaşım üçün linkdir. Burada görürsünüz, mənim adım, familiyam yoxdur. Amma biz deyərik ki, nə bilək ki, bu bizim qeydiyyat linkimizdir. Yəni paylaşmışıq, dəyişməyib. Siz baxın burada, browserdə, görürsünüz, bax, burada mənim qeydiyyat nömrəm var. Yəni, mütləqdir ki, burada heç yerdə qeyd olunmasa da,
Bu məsləhətçi qeydiyyata düşdükdə mənim strukturumdan qeydiyyata keçəcək. Daha sonra mən sizə fabrik şirkətində nəyə göstərə bilərəm ki, bu ssılka necə məsləhətlidir. Bunun üçün yenə dediyim kimi öz şəxsi kabinetimizə daxil oluruq. Daxil olduqdan sonra görürsünüz burada yazılıb Novum Fakultetim. Yeni məsləhətçilərə mən bunu dilini dəyişib Azərbaycan dili eləsək, həmin səhifə bizdə Azərbaycan dilində açılacaq. Aha, mən dəyişdim Azərbaycan dilində. Bunu elədim. Yeni məsləhətçilərə. Bu yeni məsləhətçilər sözünün üstünə belə baxdıqda bizə gözəl bir səhifəli landing açılacaq ki, bu landing bizim öz şəxsi strukturumuza aiddir. O, baxmayaraq ki, hamının səhifəsində var, amma bu hər ənin öz səhifəsindədirsə, hər ənin özünün şəxsi strukturuna aiddir. Burada mənim səhifəm açılmadı. Niyə? Çünki mən çıxış vermişdim Instagramdan olan linki sizə göstərdikdə. İndi təzədən daxil oluram. Mən daxil olanda browserdə orada dəyişiləcək. Uğurla daxil oldum. Baxın, burada mənim özümün, görürsünüz, qeydiyyat nömrəm çıxdı browserdə. Deməli, bu link vasitəsilə qeydiyyata düşən mütləqdir ki, mənim strukturuma qeydiyyata düşəcək. Bu yeni məsləhətçilərə olan landing açıldıqda belə bir səhifə gəldi. Yəni, anı yaşayın, ilk siparişinizi edin qeydiyyatdan sonraki 24 saat ərzində və xoş sürpriz mini formatda ev üçün kosmetika dəstini hədiyə alın. Bu, ilk birinci adım hədiyəsindən əlavə olan hədiyədir. Landingimiz görün, nə gözəldir. İlk alışa görə hədiyə edirik sizə şampun, balzam, maska və yay üçün eko çantanı. Burada belə yazılır və bu çanta haqqında da məlumat verilib və ayın 7-si iyun tarixindən qeydiyyatdan keçin, 44.99 qəpiyə sipariş edin və bu 3 ədəd qısa markaya dəstini və çantanı hədiyə alın 18 iyula dək 30 manatlıq sipariş etdikdə növbəti katalogdan və kölgədən çıx, günəşdən qoruyan vasitələr tək dəriyə deyil, həm də saçlara lazımdır. Belə bir başlıq əsasında gözəl bir burada yazı var, şəhərdə və ya çimərlikdə, yayda harada olursunuzsa olun, günəş saçınıza zərər verməyəcəkdir. Çünki siz bizim fabrik şirkətinin məhsullarından istifadə edəcəksiniz. Mən bunu kopyaladım və niyə kopyaladığımı indi sizə göstərəcəm. Bunu kopyaladım və bu, görürsünüz ki, burada göstərir ki, artikul 77-68, qiyməti 4.19, şampun haqqında məlumat verir 77-67, qiyməti 4.19, maska yenə 77-69 və çanta 600-217 və burada bu videonu göstərir, videonu da baxa bilərsiniz. Video deyil, bu gifdə əslində, amma yenə də baxmaq istəsəz, görsünüz video, bir dəqiqəlik ki, bunu siz, heç bir dəqiqə yox, 35 saniyə, bunu siz sosial şəbəkələrdə paylaşa bilərsiniz. Baxın, yenə də. Çox gözəldir. Çanta və üçlü samakiyə dəsti hədiyə fabrik şirkətindən yeni qeydiyyatdan düşənlərə. Və belə qalxdıq, qaldırdıq səhifəni və görürük ki, burada sosial şəbəkələrin ikonkaları var və nəyə görədir bu ikonalar? Mən sizə deyim. Deməli, siz bu landingi, bu gözəl landingi paylaşa bilərsiniz. Və bu paylaşımda deyərsiniz ki, mən bunu paylaşdım, oradan qeydiyyata düşənlər mənim üstümə qeydiyyata düşməyəcək. Xeyr, iminlə bu səhifədən paylaşım edirsinizsə, bu hansısa sosial şəbəkədə, həmin əgər sosial şəbəkədən kimsə qeydiyyata düşsə və sizin göndərdiyiniz bu link vasitəsilə, bu landing vasitəsilə qeydiyyata düşürsə, həmin məsləhətçi mütləqdir ki, sizin struktura qeydiyyatdan keçəcək. Məsələn, mən Facebookda bu linki paylaşmaq istəyirəm. Facebook sözünüzdə bastım. Görək, necə bir səhifə açılacaq. Belə bir səhifə açıldı. Və bunu mən istəsəm,
öz səhifəmdə, Facebook səhifəmdə paylaşa bilərəm və ya istəsəm də özümü idarə etdiyim Fabrik'e ait sayfelerde, Fabrik Nastrayıncısı, görsün burada deyir, hansı sayfada Azerbaycan dilinde olduğuna göre Fabrik Biznes sayfasında paylaşıp ve Fustavit sözünü basıram, ben bayağı kopyaladığım Kölgeden Çıx adlı belə bir yazı var idi, çok hoşuma gelirdi ve mekan seçersiniz, özünüzü uygun mekanı seçersiniz, ben de özüme uygun Azerbaycan harfleri bana lazımdı. Buradan seçtim ve Fabrik Poçka adlı benim ofisimin ünvanıdır. Onun üzerinde onu seçtim ve burada görürsünüz böyle bir Facebook sözü var. Burada paylaşırım. Ve bu hemen bu landing sosyal şebekede paylaşıldı. Siz bunu hansında istesek orada paylaşabilirsiniz. Hansı sosyal şəbəkədə istəyirsiniz? Yəni burada Telegram da ola bilər. Telegrama basaq. Telegramda hara açılacaq? Hara göndərə bilərik? Öz linkimizi. Aktiv siti basaq. Böyle, böyle halda çıxar. Privajeniyada da aça bilərik. Görsünüz açdım. Və həmin linki burada mən paylaşa bilərəm. Burada Kölgeden Çıx sözü çıxdı burada. Mənə lazım idi həmin linki paylaşmaq. Bacılıksın. Aha, görək hala gelecek. Əslində mən oradan paylaşım eləmirəm, ama indi sizə göstərmək üçün paylaşımı eləmək fikrinə gəldim. Görək, biraz fırlanır. İnternet zəif olduqda belə biraz çətinliklər əmələ gəlir, amma internet güclü olduqda yaxşı olur. Bugün bütün günü bizim internetimiz zəif olur. Buna görə də biraz çətinliklər əmələ gəldi. Mən yeniliyim səhifəni. İki dəfə soruşdu məndən, amma yenə yetirmədi. İki dəfə soruşdu. Mənim linkim haradaydı? İndi baxaq, hansı burada. Buradan biz təzədən paylaşım edək. Məni favorit elədi. Gəlin adına klasikdə paylaşım eləyək. Burada da siz burada Rus dilində çıxdı. İstəsəz Azərbaycan dilində də yazı qoya bilərsiniz. İstəsəz Rus dilində də qoya bilərsiniz. Hətta siz bura yazı qoymasanız belə bu sizin linkinizdə, sizin səhifənizdən olan linkdir və oradan gedir paylaşım. Ona görə də buradan əgər kimsə qeydiyyata düşsə, sizin səhifənizə qeydiyyata düşəcəksiniz dostluğunuza. Və buradan yenə də mən paylaşacağım. Adım, kontakt edəm. Görək, video açıldı. Buna görə, video açıldığına görə biraz. Görsünüz, belə kontakt edəm gəldi. Mənim də videom hər yerə girib çıxır. Aha, burada. Həmin götürdüyümüz sözləri burada yerləşdirib və apublikabat sözünün üstünə basa bilərik. Mən bilmədim, bu səs haradan gəldi. Aha, video yəqin paylaşıldı yenə. Aha, bundan başqa mən sizə Fabrik şirkətində hər an öz səhifəsində olan, şəxsi kabinetində olan qeydiyyat linki haqqında da məlumat vermək istəyirəm. Həmin qeydiyyat linkimi mənim strukturumun bölümündədir. Burada daxil oluruq. Qeydiyyat linkini baxın düşürük aşağı və buradan götürə bilirik. Baxın bu qeydiyyat linki. Deyərsiniz ki, o cürlə landing var. Bəs biz neyindir bu qeydiyyat linkini? Elə bu qeydiyyat linki bizə həmişə lazımdır. Çünki bu dəyişilməz olaraq qalır və biz onu öz sosial şəbəkələrimizdə və məsələn, Instagram səhifəmizdə yerləşdirə bilərik. Mən məsələ üçün bunu yerləşdirmişəm. Bura görürsünüz. Yerləşdirmişəm öz Instagram səhifəmdə və bunu mən əgər yəni, necə yerləşdirilər onu göstərim sizə. Mən redaktirov profil sözünə basırıq. Bunu siz telefonda da eləyirsiniz. Və Instagramı kompüterə çevirənlər də burada eləyə bilər. Və web sayt sözünün üstündə baxın görürsünüz burada.
Bunu yani tereden yerleştirdim, değil mi? Tereden aynı şeyi yerleştirdim ve at private basıp yani burada saklayın seviyorum. Ve bu mesaj gösterim ki benim sosyal şebekede, Instagram sayfamda hemen link nece işleyir. Demek ben mütləq fabrik saytından çıkmalıyım. Çünkü linkin efektini görmeyeceksiniz eğer ben öz sayfamda olsam. Demek Instagram sayfasında görürsünüz buraya yerleştirdim bayakları. Siz linki göstereyim size. Üstüne böyle basan eğer ben görürsünüz 22 binden çok patlayıcım var. Yani izleyicim var. Hemen izleyicilerden kimse benim sıfırından qeydiyyatdan geçmeyi istese bu linkin üstüne basıp qeydiyyatdan geçe bilər. Mənim şəxsi özümə aid linkdə çıxış vermişdim, çıxmayıb. Gəlin çıxış eləyim buradan ki, linkin effektini görək. Aha, internetim qayıtdım ve burada Fabrik saytımın üstüne bastım linkimi. Bakın belə bir sayfa açılır. Deyə bilərsiniz ki, o link birdən çaşar, birdən bizim struktura qeydiyyatı aparmaz. Şirkətin öz struktur üstünə gedər, şirkət kimi etkiyəsə onu görüşdürə bilər, xeyr. Həmin linki bizə şirkət verib və linkimizin arxasında görürsünüz, hər özünün qeydiyyat nömrəsi yazılır. Bu mənim qeydiyyat nömrəmdir, burada yazılır. Yəni, bu səhifə açıldığına görə buradan qeydiyyata düşən bütün məsləhətçilər mənim strukturuma qeydiyyata düşəcək və bizim hədiyyəmiz burada görürsünüz yazılır. 18 maydan 7 günə dək fabrikdən qeydiyyata düşən məsləhətçilər ekraz çantanı, şampun, balzam ve maskanı hediye alır ve üstelik qeydiyyata düşen məsləhətçilər 20% indirim kazanır. Bunu da burada gösterir. Ve sizden deyir, xahiş edir ki, şəxsi kabinetin qeydiyyatı zamanı doğru məlumatları göstereyim. Düz, doğru məlumat ona göre ki, bütün şirketin aksiyaları ve hakkında məlumat, indirimleri hakkında məlumat, hediyeleri hakkında məlumat bizim elektron ünvanımıza gelir ve özümüzün şəxsi kabinetimizə də gəlir. Ona görə də elektron ünvanımız burada düzgün olmalıdır, mütləqdir. Telefon nömrəmiz, yaşayış məntəqəmiz, ad, soyad, görsün, burada ulduz qoyulub. O deməkdir ki, mütləq düzgün olmalıdır e-mail adresdə. Doğum tarixi, cinsimiz hamısını düzgün yazıb təsdiqləmə düyməsini basmalıyıq və onunla biz təsdiqləməliyik ki, biz fabrik şirkətinin məsləhətçisi oluruq. Yəni o linkləri bizə şirkət ona görə verib ki, biz həmin ssılkalardan, linklərdən istifadə edib, öz strukturumuzu sosial şəbəkələrdə reklam edib, onlara həmin reklam vasitəsilə strukturumuzu böyüdə bilək. Mən həmin ssılkanı hətta YouTube kanalımda da yerləşdirmişəm. Yəni, baxa bilərsiniz. Mənim YouTube kanalımdır. Burada da görsünüz, bu ssılka registrasiya ssılkasıdır. Bunun üstündən basan yenə də həmin səhifəyə gedib daxil ola biləcək mənim öz şəxsi səhifəmə qeydiyyat düşə biləcək. Baxın, görsün, yenə həmin şey açıldı məndə. Yəni, o silkanı hər yerə yerləşdirə bilərik. Yerləşdirmək barəsində də videolar mən öz şəxsi YouTube kanalımda paylaşmışam, göstərmişəm. Necə silkaları yerləşdirmək olar. Hətta biz videolar paylaşdıqda, həmin videoların da altında öz şəxsi silkalarımızı, yəni qeydiyyat silkalarımızı paylaşa bilərik. Çünki biz bu videoları reklam çərçivəsində çəkirik və reklama öz ssılkalarımızı yerləşdirə bilərik. Mən bütün videolarda heç eləmirəm onu. Məsələn, dünən videoyu yerləşdirmişəm. Heç ora telefonu qoymamışam. Amma qoymağımız məsləhətdir. Mən onları yerləşdirmək üçün. Çünki mənim YouTube kanalımın elə başında həm bütün sosial şəbəkələrim və qeydiyyat linkim var. Yəni qeydiyyata düşmək istəyən heç mənə zəng eləməsə də və ya yazmasa da bu link vasitəsilə qeydiyyata düşə bilər. Ona görə də siz də çalışın bacardığınız qədər öz qeydiyyat linkinizi sosial şəbəkələrdə çox paylaşın. Çoxlu Instagram səhifələri, YouTube kanallarınız olsun ki, orada paylaşımlar edə biləsiniz. Nəyi də başa düşməsəz, məndən soruşa bilərsiniz komentarilərdə. Mən sizi cavablandırarım. Hamınıza uğurlar arzularım.